Dövlət Miqrasiya Xidməti mobil tətbiq etməsini ictimaiyyətə təqdim etdikdən sonra fəaliyyətini daha bir yeniliyə edib. Belə ki, xidmətin çağrı mərkəzi artıq 24 saat fasiləsiz fəaliyyət göstərəcək. Əcnəbilər və vətəndaşlıq olmayan şəxslər günün istənilən saatında onları maraqlandıran məsələlərlə bağlı çağrı mərkəzinə müraciət edə biləcəklər. Dövlət Miqrasiya Xidmətinin çağrı mərkəzi 2008-ci ildən məlumat mərkəzi kimi fəaliyyətə başlayıb. Mərkəzin iş prinsipi sualların birbaşa və ya araşdırıldıqdan sonra cavablandırılmasından, məlumatlandırma və məsləhət xidməti göstərilməsindən, təklif və şikayətlərin qəbulu, onların aidiyyatı üzrə qurumlara yönləndirilməsindən ibarətdir. Ölkələr arasında olan saat fərqi səbəbindən əvvəllər xaricdən gələn zənglərin cavablandırılması növbəti günə qala bilirdi. Bunu nəzərə alan Dövlət Miqrasiya Xidməti çağrı mərkəzinin fəaliyyətini 24 saatlıq rejimə keçirib. Hazırda saat 15:30-u göstərir. Miqrasiya Xidmətinin çağrı mərkəzinə 370-dən artıq zəng gəlib ki, bunun da böyük əksəriyyəti sənəd icrası və miqrasiya qanunvericiliyi ilə bağlıdır. 919 çağrı mərkəzinə kifayət qədər zənglər olur. Təkcə 2018-ci ilin hökmünə əsasən 103.741 zəng çağrı mərkəzinə daxil olub və bütün çağrı mərkəzdə bütün zənglər cavablandırılıbdır. Və o cümlədən hazırda çağrı mərkəzində onlayn rejimdə gələn zənglərin təsnifatı da bildirilir. Bəzən buraxılmış zənglər olursa, o da əks zənglərlə həmin insanlarla əlaqə yaradır. Çağrı mərkəzinə gələn zənglərin böyük əksəriyyəti olduğu yer üzrə qeydiyyat, daimi yaşama icazəsi ilə bağlıdır. Mərkəzin əməkdaşları müraciətləri 3 dildə Azərbaycan, Rus, İngilis dillərində cavablandırır. Miqrasiya qanunvericiliyi ilə bağlı sualları olanlar həmçinin çağrı mərkəzinin onlayn bələdçi xidmətinə və xidmətin rəsmi Twitter, Facebook səhifələrinə müraciət edə bilərlər. Sabir Bilalov, Həsən Eltürk, Vüsal Qaraca, ARB Xəbər.